Əliyevin İranın işğal dövründə Qarabağdan narkotrafik marşrutu kimi istifadə etdiyi haqda fikirlərindən sonra Tehran yenə inciyib. Bu ölkənin Milli Təhlükəsizlik Şurasının katibi Əli Şəmxani bunu qəbul etmədiklərini deyib və iddia edib ki, İran dünyada narkotika ilə mübarizədə qəhrəman ölkədir. Daha sonra Azərbaycanı şeytanların ağır cəzası olan tələlərinə diqqət edin sözləri ilə təhdid edib. İran doğrudan mı qəhrəmandır? Bu ölkədə narkotikdən istifadə gündəli həyat tərzinə çevrilib. İranlı jurnalist Ramin Mustaqim Lios Amsils Times nəşrin üçün hazırladığı reportajda yazır. İnsanlar tiryəki bükmək üçün kolların və xurma ağaclarının arxasında oturur və açıq şəkildə istifadə edirlər. Hətta həkimlər və tibb bacıları da istifadəçidir. İranda narkomaniya problemi milli epidemiyaya çevrilib. Rəsmi şəxslər, həkimlər, kasıblar, zənginlər, dindarlar və dünyəvilər heroin də daxil olmaqla müxtəlif narkomaddələrdən istifadə edirlər. Tehranın qərbində reabilitasiya mərkəzinin direktoru Həsən Rəzəvi deyir ki, narkomaniya cəmiyyətin bütün təbəqələrinə yayılıb. Din xadimlərinin, ayətullahların övladları belə bizim klinikada müalicə olunurlar. O, son bir neçə ildə narkomaniyadan əziyyət çəkən 250 xəstəsinin olduğunu deyir. Xəstələri arasında cərrahlar, sənətçilər, aktyorlar, müəllimlər, dövlət şirkətlərinin menecerləri və digər əməkdaşlar da var. Narkomaniya probleminin əsas səbəbi İranın Əfqanistandan Avropaya tiryək və heroin daşınmasında əsas marşrut olmasıdır. İranlı həkimlər bildirir ki, sanksiyaların tətbiqindən sonra ölkədə narkomanların sayı daha da artıb. İqtisadi durğunluq insanların məyusluğunu artırır və bütün çətinlikləri unutmaq üçün narkotikdən istifadə edirlər. Hətta kef məclislərində narkotikdən açıq şəkildə istifadə olunur. Skripkaçı Şabanəli Mirşəkər deyir ki, İlk dəfə 12 yaşında bir məclisi ifa etmək üçün gedəndə onu tiryəkdən istifadə etməyə məcbur ediblər, ondan sonra asıllıq yaranıb. BMT-nin Narkotiklərlə Mübarizə İdarəsi İranın ən böyük problemlərindən birinin narkomaniya olduğunu bildirir. Rəsmi məlumatlara görə ölkədə 3 milyona yaxın narkotikdən istifadə edən var, lakin reabilitasiya mərkəzinin həkimləri real rəqəmlərin daha çox olduğunu bildirir. Əfqanistanda narkotiklərin gətirilməsi, istehsalı və Avropa bazarına çıxarılması işini İranın yüksək çinli şəxsləri himayə edirlər. İndi Şəmxani deyir ki, İran narkotiklərlə mübarizədə qəhrəman ölkədir və işğal dövründə Qarabağdakı narkotrafik kimi istifadə etdiklərini təkzib edirlər. İran Qarabağdan iki məqsədlə istifadə edirdi. Birincisi, narkotik daşımasının marşrutu kimi, ikincisi, xam malın istehsalı üçün laboratoriya kimi. Amerikalı diplomatların Ağ Evə göndərdikləri məxfi qrifli hesabatları yayan WikiLeaks saytında da İranın Qarabağda narkotrafik istehsal mərkəzi olaraq istifadə etdiyi haqda məlumatlar var idi. Tehranın ortaqları isə keçmiş prezidentlər Robert Köçəryan və Serj Sarkisyan olub. İstisna deyil ki, Paşinyan da sələflərinin mirasını davam etdirir.